Bugün elə faktlar açıqlayacağım ki, İqtisadiyyat Naziri Mikhail Cabbarov, SOKAR'ın Prezidenti Rövnək Abdullayev ya da en azı Dövlət Gömrük Komitəsinin sədri Səfər Mehdiyev özlərində cəsarət tapıb çıxıb cavab verməli olacaqlar. Necə olur ki, Azərbaycandan 1 dollara çıxan mal satıldığı ölkədə 2 qat, bəzən daha yüksək qiymətlə rəsmiləşdirilir. Aradakı milyonlar kimlərin cibinə, bank hesablarına köçürülür. Bir vaxtlar çox yox, 5-6 il bundan əvvələ qədər Azərbaycanın müstəqil iqtisadçıları güzgü statistikası apardılar. Güzgü gömrük statistikası ayrı-ayrı dövlətlərin bir-biri ilə ticaret əlaqələrinin yerli gömrük məlumatları əsasında tutuşturulması deməkdir. Yəni, baxırlar ki, malların qiyməti iki ölkənin gömrüyündə üst-üstə düşür ya yox. O zaman iddia olunurdu ki, Azərbaycana gətirilən milyardlarla dollarlıq mallar rəsmi məlumatlardan gizlədilir. Həm miqdarı azaldılır, həm də qiyməti saxtalaşdırılır. Sənədlərdə aşağı qiymət göstərilir. Araşdırdım və bəlli oldu ki, bu 3 il ərzində 12 milyarddan çox ithal dövriyyəsi qeydiyyat alınmayıbdır və bunun nəticəsində də 4,6 milyard dollar vəsait dövlət büdcəsindən yayındırılıbdır. Və bu hesablamalar onu göstərir ki, Azərbaycanda gizli ithal dövriyyəsi var, gizli iqtisadiyyatın səviyyəsi ildən ilə artır. Yeri gəlmişkən qeyd edeyim ki, 2003-2009-cu illərdə analoji tədqiqatı eyni ölkələr üzrə aparmışdıq. Müqayisə də dinamikanın pisləşdiyini deməyə əsas verir. Bu onu göstərir ki, Azərbaycanda məhz gömrük orqanlarının dövrədən kənarlaşdırdığı ithal əməliyyatları nəticəsində dövlət büdcəsi hər il milyardlarla vəsait itirir və mən sizə deyim ki, 2003 və 2012-ci illərdə bütövlükdə 16 ölkə üzrə gömrük orqanlarının verdiyi hesabatlarla qarşı tərəfin hesabatlarını tutuşduranda məlum olur ki, hər il orta hesabla 2,3 milyard dollarlıq dövriyə qeydiyyatdan kənardadır. Qiymətləndirməni beynəlxalq metodologiya əsasında aparmışdım və beynəlxalq metodologiya güzgü statistikasının əsaslarının, güzgü statistikasının məlumatlarının informasiya mənbələri Azərbaycan Dövlət Statistik Komitəsinin və gömrük orqanlarının hazırladığı statistik məzmuadan götürülmüşdür. Qarşı tərəfdən isə mən BMT-nin Kommersiya Ticarət Departamentinin məlumatları və bir də Beynəlxalq Səviyyəli Ticarət Xəritəsi Agentliyinin məlumatlarından istifadə eləmişdim. O vaxt hamımız görürdük ki, məsələn, hansısa ədviyyatın bazarda, dükanda 100 qramının qiyməti 5 manatdırsa, gömrükdə isə həmin malın 1 kilogramı bu qiymətə rəsmiləşdirilirdi. Təbii ki, rüşvət və korrupsiya hesabına. Nəticədə gömrük rüsumları və vergilər dövlət büdcəsinə getmirdi. Gömrük orqanlarında çalışanların və başqalarının cibinə axırdı. Dövlət büdcəsindən milyardlarla dollar oğurlanırdı. Bütün bunlar 2015-ci ildə baş verən ikiqat devalvasiyaya, büdcəyə gələn pullar azalana qədər idi. Sonra gömrüyə təmiz işləmə tapşırıldı və vəziyyət get-gedə düzəldi. Bir rəqəmi bir daha mən qeyd etmək istərdim, siz bunu gətirdiniz. Hesab edirəm ki, ictimaiyyətin diqqətini də bu işə cəlb etməliyik. 2015-ci ildə və bu ilin 6 ayında idxalın həcmi eyni idi. Ancaq 2015-ci ildə gömrük orqanları 700 milyon manat vəsait toplamışlar. Bu il 2 milyard manatdan çox. Yəni, təxminən 3 dəfə çox. Nəyin hesabına? Şəffaflığın hesabına. Qaçaq malçılığa qarşı mübarizə hesabına. Düzgün yanaşma nəticəsində. Və əgər bu sahədə və vergilər sahəsində ciddi islahatlar aparılmasaydı, biz bu vəsaitdən məhrum ediləcəkdik. Onda öz büdcəmizi nəyin hesabına biz təmin edə bilərdik. Sahibkarların bir qismi bəzən könlü rəyət prinsipinə əməl etmir və dövlət büdcəsinə köçürülməli olan vergi və rüsumlardan malların dəyərini aşağı göstərmək və ya mal nomenklaturasındakı kodları dəyişdirərək hüquq pozmalara yol verirlər. Təbii ki, bütün şöbələr risklərin təhlili əsasında bu yayınmaların qarşısını alır və heç bir şəkildə rüsum və ödənişlərdən yayınmalara yol verilmir. İndi əksinə, Azərbaycana gətirilən bəzi malların qiyməti elə gömrükdəcə şişirdilir. Sahibkarlara deyirlər ki, bəyannaməniz saxtadır, düzqoş etmişsiniz.
qiyməti bilərəkdən aşağı bəyan edirsiniz ki, rüsumlardan yayınasınız. Beləcə Azərbaycana gələn mala gömrükçülər özləri öz bildikləri kimi qiymət qoyurlar. Axırda dükan bazarda qiymətlər günbəgün artır. Xaricdə misal üçün 1 manat olan ərzaq piştaxtaya çatanda 2-3 manata qalxır. Dünən 1 manata aldığın malın üstünə bugün 50 qəpik qoyub almalı olursan. Sahibkarın gətirdiyi, ölkəyə gətirdiyi məhsul ilkin olaraq keçdiyi qapı gömrük komitəsidir. Təəssüf edirəm ki, elə bizim birinci qarşılaşdığımız problem gömrük komitəsində olur. Şikayətlərimiz nədəndir? Birinci ölkəyə məhsul daxil olan andan belə məhsullar, yəni təəssüf edirəm ki, məhsullarımızın yük maşınlarından boşaldılmasında ciddi problem yaradırlar. Bu birinci bizim problem buradan başlayır. Məhsullar yük maşında günlərlə qalır. Ondan sonra yəni yük maşında qaldığımız müddətdə biz hər gün o yük maşınına para ödəyirik. Bundan başqa yük maşında qaldığı müddət üçün də hətta gömrük komitəsi özəl olaraq ayrıca para tələb eləyir. Sonra məhsulların yeni özləri istədiyi bir rəqəm çıxardırlar gömrük rüsumu olaraq. Həmin rüsumun məbləği ümumiyyətlə fantastik rəqəmlərdən ibarət olur. Tam olaraq qanuna zidd olaraq çıxardılır bu rəqəmlər. O rəqəmlə bağlı bizə heç bir rəsmi istəklə bağlı heç bir rəsmi kağız təqdim olunmur. Ki biz bilək ki, sabah hansısa bir dövlət orqanına gedib şikayət eləyəndə, məhkəməyə müraciət eləyəndə bizdən birinci istənən şey həmin məbləğ olur ki, sizdən hansı kağızla, hansı sənədlə sizdən bu rəqəmi istəyirlər. O kağız bizə təqdim olunmur. Bizə sadəcə adi bir kağıza rəqəm verilir ki, get bu rəqəmi sən ödə. Qiymətlərin artımına səbəb gömrük orqanlarıdır. Hansı ki sahibkarları bir növ həm mənəvi sıxışdırır, həm maddi zərərə salmaqla hədələyir. Sahibkar da məcburiyyət qarşısında o statistik rəqəmlərlə razılaşır. Niyə razılaşır? Bunun da səbəbini izah edim. Məhsullar saxlanır tırın içində aylarla. Və bu məhsul orada aylarla qaldığı üçün təbii ki, bu əlavə xərclərdir. Bu həm tır orada qaldığı üçün əlavə pulu ödəyəcək və ondan əlavə də kargo şirkətinə cərmələrini ödəyəcək. Siz düşünün ki, bu məhsulu 2 dəfə qiymətini artıq qaldırmış olur. Üstəlik də məhsulun orada hansı şəraitdə və necə qalacağı haqqında indi düşünün ki, anlayış yoxdur. Yəni məhsulu xarab olunana qədər o orada saxlayırlar qeyri-qanunu. Saxladıqdan sonra sahibkar məcbur olur, həmin o rəqəmlə razılaşır, məhsulun pulunu ödəyir və çıxardır. Və buna görə də artıq mən o məcburam ki, mən malımı saxlanıca qoymuşam. Hal-hazırda neçə gündür mən malımı çıxarda bilmirəm və çıxartmıram, çünki mənə sərf etmir. Çünki məcburam ki, mən olmalı çıxardıramsa, bugün gündə həmən məhsulu mən satdığım qiymətdən baha qiymətə satmalıyam. Göründüyü kimi indi vəziyyət 180 dərəcə dəyişib. Əvvəllər xaricdən gələn malların qiyməti aşağı göstərilirdisə, indi yüksək göstərilir. Gömrükçülərin də planı dolur. Amma bu artıq başqa bir mövzudur. Və yəqin ki, ekspertlər nə vaxtsa ona da güclü tutacaqlar. Bugün biz ithalda olan nöqsanlardan yox, bəzi malların ixracında olan qaranlıq məsələlərdən danışacağıq. Odur ki, sual verib cavab axtaraq. Görəsən, Azərbaycan iqtisadiyyatında bu il ərzində nə baş verib ki, neftdən və qazdan başqa yerdə qalan digər malların ixracatı 42% artıb. Həqiqətən, böyük sıçrayışdır. Elə deyil, adamın lap gözünü deşir. Odur ki, diqqətimizi cəmləyib xeyli fikirləşdik. Ola bilsin ki, yeni zavod və ya fabriklər qurulub, təzə növ məhsullar buraxıb xaricə satmağa başlamışıq. Bəlkə Neftçalada istehsal olunan avtomobillər üçün xaricdən növbələr yaranıb. Xəbərimiz yoxdur. 42% sizə zarafat gəlməsin. 9 ayda bu 526 milyon dollar artım deməkdir. İqtisadiyyat naziri Mikhail Zabarov deyir ki, son dövrlərdə qeyri-neft sektorun ixrac imkanlarının getdikcə artması iqtisadiyyatın şahələnməsinin mühüm göstəricilərindən biridir. Doğrudan belədir, iqtisadiyyat şahələnib, hiss edirsiniz küçədə, iş yerinizdə, həyatınızda. Gəlin birlikdə baxaq, yoxlayaq. Ciddi deyirəm, nazir deyirsə, deməli, soruşmadan inanmaq lazımdır. Məncə yox. Bizim də kalkulyatorumuz var. Dövlət Gömrük Komitəsi hər ay hansı ölkəyə hansı mallardan nə qədər satılıb və ya həmin ölkələrdən hansı malları almışıq bircə-bircə açıb göstərir. Hərbi təyinatlı mallar
top tüfənc istisna olmaqla. Bunlarla işimiz yoxdur. Heç nazir də silah-sursat ticarətini nəzərdə tutmur. Gömrük Komitəsinin Dövlət Statistika Komitəsinə verdiyi və onun hər ay internetdə yaydığı məlumatda iğnədən tutmuş sapa qədər. Hər şey əksini tapıb, qramına, dənəsinə və dollarına qədər. Daha sonra həmin məlumatları Gömrük Komitəsi rüblük bülüten kimi də açıqlayır. Yəni, əlimizin altında kifayət qədər sənəd var. Komitənin bugünə ən son açıqladığı məlumat yanvar-sentyabr aylarının ithal-ixrac məlumatlarıdır. Bu məlumatları təhlil etmək üçün əlbəttə çoxlu vaxt və böyük enerji tələb olunur. Gömrük Komitəsinin BMT-nin Xarici Ticaret Statistikası bölməsinin ayrı-ayrı ölkələrin və müxtəlif malların ithal və ixrac göstəricilərini qarşı-qarşıya qoymaq lazımdır. Təəccüblə ekrana baxanların diqqətinə, ekspert səviyyəsində dərin iqtisadi biliyə sahib olmaq çox da vacib deyil. Məlumatları tutuşdurub, müqayisə edib, qeyri-neft-qaz ixracatın nəyin hesabına artdığını müəyyən etmək üçün riyazi təhlil bəs edir. Hər şey ortadadır. Götür, müqayisə et. Yola çıxmazdan qabaq deyim ki, mütəxəssislər, elə Dövlət Gömrük Komitəsində oturan məmurlar da deyir ki, mal satan və həmin malı alan ölkələrin arasında xarici ticarətdəki statistikada 10%-lik, bəzən 15%-ə qədər fərq yol veriləndir. İzah edim, məsələn, Azərbaycandan mal çıxanda bizim gömrükdə statistik qiymət kimi malın öz qiyməti ilə bərabər onun daşınmasına və yüklənməsinə çəkilən xərclər də nəzərə alınır. Malı qəbul edən ölkədə isə müqavilə qiymətindən başqa malın çatdırılması, o cümlədən tranzit və sığorta xərcləri də hesaba alınır. Malı alan ölkə uzaqda yerləşdikcə bu iki qiymət arasında fərq böyüyür. Amma mən yox, beynəlxalq ekspertlər və nüfuzlu təşkilatlar deyirlər ki, ticarət edən iki ölkə arasında statistik qiymət arasındakı fərq 15%-dən çox ola bilməz. İstisnalarsa həmişə var. Odur ki, biz də tənbəllik etmədik. Bu ilin 9 ayının məlumatlarını keçən ilki məlumatlarla üzləşdirdik. Lazım olduqca isə ixracatçı ölkənin rəsmi məlumatları ilə tutuşdurduq görək, o hansı məhsullardır ki, qeyri-neft, qaz ixracatı onun hesabına artıb. Göz ucu baxdıq, yeyinti məhsullarını meyvə tərəvəzi nəzərdən keçirməyə gərək olmadı. Çünki elə ilk baxışdan da görünür ki, ixrac yerində sayıb, bəzi məhsulların xaricə satışı isə azalıb. Gəlin diqqəti yönəldək çəkidə yüngül, qiymətdə isə baha olan başqa məhsullara. Görək, nə artıb və necə artıb? Əziz dostlar, götürək karbamidi. Azot gübrəsidir. Sokarın sumqayıtı tikdiyi Sokar karbamid zavodunda buraxılır. Zavod 2019-cu ildə işə düşüb. Gücü 650-660 min ton azot gübrəsi istehsal etməyə imkan verir. Bu ilin 9 ayında karbamid ixracı həqiqətən də kəskin artıb. Əgər 2020-ci ilin 9 ayında ixracat 58.735 ton olmuşdursa, 2021-ci ilin eyni dövründə həmin xarici ölkələrə satış təxminən 4 dəfə artıb, 200.355 ton. İndi isə qiymətlərə baxaq. Keçən ilin 9 ayında karbamidin 1 tonu xaricə satılanda gömrükdə 148 dollara rəsmiləşdirilirdisə, bu il orta qiymət 249 dolları keçib. Yəni, hər tonda 68% yaxud 102 dollar fərq var. Azərbaycan gömrüyünün məlumatlarına görə 2019-cu ildə karbamidin orta satış qiyməti 149 dollar, keçən il isə 160 dollar olub. Dostlar, əslində bu dövrdə dünya bazarında mineral gübrələrin qiyməti belə aşağı olmayıb. Xarici analitik informasiya mənbələrinin məlumatına görə karbamidin qiyməti hazırda 1 tona görə 400 dolları keçib. 200 dollara karbamid sonuncu dəfə COVID-19 pandemiyası başlayan 2020-ci ildə satılıb. Amma gördüyümüz kimi Azərbaycan gömrüyündə xaricə satılan karbamid hələ indi-indi 250 dollara yaxınlaşır. Sokarın təsisçisi olduğu İki Sahil qazeti iyul ayında yazırdı ki, karbamid xarici bazara 415-420 dollara satılır. Bəs hanı? Gömrük belə demir axı. Azərbaycan tərəfinin açıqladığı məlumatları bildik.
Baxaq görək, Azərbaycandan karbamidi alan dövlətlərin sərhədində bizim malın qiyməti nə qədər göstərilir? Sokar karbamid gübrəsini bir çox ölkəyə, Amerika, Moldova, Ukrayna, Gürcüstan, Serbiya, Rumıniya və Rusiyaya satır. Məsələn, bu ilin avqust ayında Amerika Birləşmiş Ştatları Azərbaycan karbamid gübrəsinin 1 tonunu 377 dollara, Avropa İttifaqı isə 385 dollara aldığını bildirib. Gürcü mənbələrinə görə may ayında Gürcüstana karbamid 306 dollara satılıb. Bu qiymətin içində sərhəddə təhvil verməklə yanaşı, daşınma və sığorta xərci də var. Amma istənilən halda fərq ciddidir. 250 dollar hara, 385 dollar hara. Arada bir sərhəd dirəyi və 54% fərq var. Əziz dostlar, lori dildə izah edim. Avropalılar rəsmi sənəd sünnətlə deyir ki, ay Azərbaycan xalqı, biz gübrəni sizdən 385 dollara alırıq. Ancaq Səfər Mehdiyev deyir ki, biz Avropaya gübrəni 250 dollara satırıq. Yəni, bir ton gübrənin ixracından 135 dollar hansısa məmurun cibinə gedir. 135 dollar deyib keçməyin. Bayaq dedim axı, Azərbaycan hələ 9 ay ərzində 200 min ton gübrə ixrac edir. Gəlin hesablayaq, kalkulyatorumuz var. 200 min tonu vuraq 135 dollara. Bu da edir 27 milyon dollar. Səfər Mehdiyev təkcə bir gübrədən 9 ay ərzində dövlət büdcəsindən 27 milyon dollar gizlədir. 46 milyon manat kiminsə cibinə axır. İndi təsəvvür edin, bu il karbamid gömrükdə yazıldığı kimi yox. Faktiki qiymətə yaxın, məsələn, 250 əvəzinə 300 dollara rəsmiləşdirsəydi, büdcəyə azı 10 milyon dollar çox vəsait daxil olacaqdı. Əziz soydaşlar, indi isə keçək metanola, yəni metil spiritinin ixracına. Təxminən 10 il bundan qabaq Azərbaycanda zavodu xaricdə yaşayan iş adamı Nizami Piriyev tikmişdi. Sonra məlum oldu ki, zavod Azərbaycan Beynəlxalq Bankının borcunu qaytara bilmir. Biznesmenin əlindən alıb verdilər Sokara. Zavod Sokara keçəndən sonra istehsal olunan metanolun İxrac qiymətində şübhəli tərəflər indi daha ciddidir. Fikir verin, bu ilin 9 ayında metanol ixracı 36% azalıb. Amma gəlir keçən illə müqayisədə ondan da çox, 37% çox olub. Nəyin hesabına? Qiymətin. Sonra da nazir deyir ki, ixracat artıb. Odur ki, gəlin metanolun Azərbaycan sərhədində qeydə alınan qiymətlərinə baxaq. Gömrük Komitəsinin məlumatına görə 2019-cu ildə metanolun tonu Azərbaycandan xaricə 166 dollara satılıb. 2020-ci ildə orta satış qiyməti Azərbaycan gömrüyündə qeydə alınan 108 dollar. Bu ilin 9 ayında isə Sokarın xaricə satdığı 223.727 ton metanolun orta qiyməti Azərbaycan gömrüyündə 217 dollara qalxıb. Fərqi tutdunuz, söhbət 12 ayda 2 dəfə artımdan gedir. İlin əvvəlindən Avropa İttifaqı Azərbaycandan aldığı metanolun 1 tonuna 338-373 dollar arasında, İsrail 237 dollar, Türkiyə 358 dollar xərc çəkdiklərini elan edib. Təkcə Türkiyə ilə qiymət fərq 34% edir. Əgər Sokar metanolun qiymətini Azərbaycan gömrüyündə orta hesabla 217 dollar yox, 300 dollar bəyan etsəydi, dövlət büdcəsinə rəsmi gəlir 18,5 milyon dollar artıq olacaqdı. Əvvəlki illərə baxanda indi vəziyyət daha kritikdir. Məsələn, 2020-ci ildə 9 ölkə Azərbaycandan 227 min ton metanol alıb. Keçən il Azərbaycan gömrüyündən faktiki olaraq bundan 2 dəfə çox metanol daşınıb. Bilirsiniz niyə? Fərq ona görədir ki, bəzi ölkələr, məsələn, Argentina BMT-yə hesabat verməyib, yaxud da alınan malın bir hissəsi hələ bəyan olunmayıb. Məsələ bunda deyil. Əsas məqam odur ki, il ərzində Azərbaycandan çıxan metanolun qiyməti alıcı ölkələrdə orta hesabla 2,6 dəfə baha qeydə alınıb. Sadə bir nümunə, həm Azərbaycanda, həm də Gürcüstanda 2020-ci ildə eyni miqdarda 59 tondan biraz çox metanol ticarəti qeydə alınıb. Amma malın qiyməti Azərbaycan gömrüyündə 5925 dollar olub.
Gürcistan sərhədini keçəndən sonra olub 21.448 dollar. 3,6 dəfə baha. Söhbət 10 milyonlarla dolların şübhəli şəkildə yoxa çıxmasından gedir. BMT-nin ölkələr üzrə yüzlü statistikasını ölçən ayrıca data bazası da var. Oraya daxil olub lazımi parametrləri seçəndən sonra məsələn Azərbaycanla Türkiyə arasında metanol ticarəti məlumatlarını yoxlayanda bax belə üst-üstə düşməyən rəqəmlərlə rastlaşacağıq. İndi də gəlin polietilenlərin ixracı məlumatlarını yoxlayaq. Onu deyim ki, mağazada satılan selofan torbalar polietilendən hazırlanır. Amma burada söhbət xam maldan gedir. Həm Sokarın Azəri Kimya İstehsalat Birliyində, həm də Sokar Polimer Zavodunda keçən ilin 9 ayında xarica satılan aşağı və yüksək təzyiqli polietilenin orta qiyməti yaxın olub. Təxminən 670 və 631 ABŞ dolları. Bu il Azəri Kimya ixracatı 34% artırıb, 61 min tona çatdırıb. Satışdan gələn gəlir isə keçən ilkindən 2,3 dəfə çox olub, təqribən 72 milyon dollar. Nəyin hesabına? Düz tapdınız, qiymətin. Azərbaycan gömrüyündə aşağı və yüksək təzyiqli polietilenin xaricə orta satış qiyməti bu il 1185 və 1181 dollara qalxıb. Amma elə bu dövrdə Azərbaycandan polietilen alan xarici ölkələrdə daha yüksək qiymət qeydə alınıb. Avropa İttifaqı ölkələrinə aşağı təzyiqli polietilen müxtəlif aylarda 1407, 1892, 1742, 1869 dollara, qonşu Gürcüstan 1532, 1285, 1480 dollara, Braziliyaya 1690 dollara, Ukraynaya 1500, 1700 dollar arasında satılıb. Oxşar rəqəmlər digər polietilen çeşidləri üzrə də qeydə alınıb. Yəni satan və alan ölkələr arasında 10-15% deyil, bəzən 30-40%-lik qiymət fərqindən gedir. Ortadakı fərqi görürsünüz, Səfər Mehdiyev yenə milyonlarla manatı yoxa çıxardıb. Əziz dostlar, gördüyümüz kimi neft və qazdan kənar ixracat dediyimiz bir hissəsi ilə dövlət neft şirkətinə bağlı olan zavodlarda buraxılan neft kimya emalından keçən polimer məhsullarıdır. Qiymətlərdən isə baş açmaq olmur. Elə bil ki, mal Azərbaycandan qırağa çıxan kimi ikinci ələ ötürülür. O da malın üstünə öz babbat xeyrini qoyur. Yoxsa bu 10 milyonlarla manat qiymət fərqini başqa nə ilə izah etmək olar? Başqa izah varsa, cənab Cabbarov buyursun, cavab versin. Baxın, sözlərimizin sübutu kimi bir sadə nümunə gətirim. Sokara aid olmayan sənaye məhsulu, quru inşaat qarışığı, şpaklovka, Azərbaycan gömrüyü ilə onun alıcısı Gürcüstan arasında qiymət fərqi nə qədər olsa yaxşıdır? 4 dollar, cəmi 5%. Çünki arada vasitəçi yoxdur. Yenə məcbur qalıb Sokara qayıtmalı olacaq. Çünki bu ölkədə gözə dəyən nə varsa bu şirkətin əlində cəmləşib. İzopropil spirti neft emalından alınır. Sumqayıtın kimya zavodlarında buraxılır. Keçən il dünya bazarında koronavirus pandemiyasına görə ona tələbat artmışdı. Azərbaycan gömrüyündə il ərzində orta qiymət 1300 dolları keçmişdi. Rusiya ən iri alıcılarından biri izopropil spirtini Azərbaycandan orta hesabla 2000 dollardan baha aldığını açıqlamışdı. Bu il isə ixracat 3 dəfə artsa da orta qiymət 2 dəfəyə yaxın ucuzlaşıb, 743 dollar olub Azərbaycan gömrüyündə. Ukrayna bu il izopropil spirtini bizdən 1165 dollara, Türkiyə 1100 dollardan baha, Polşa 1461 dollara aldığını elan edib. Fərq 50% aşır. Və nəhayət, sonda Dövlət Gömrük Komitəsinin sədrinin 2019-cu ildə səsləndirdiyi bir fikri xatırlamaq yerinə düşərdi. Mətbuat yazırdı ki, dekabr ayında Caspian European Club'ın üzvləri üçün keçirilən forumda çıxış edən komitə sədri Səfər Mehdiyev deyib ki, stat, sevindirici hal odur ki, bəzən bizi qınayan dövlətlər korrupsiya və rüşvətxorluqla bağlı son 2 ildə ölkə prezidentinin apardığı islahatlardan sonra bizimlə yüzlü statistikasını aparmaqdan boyun qaçırırlar. Bunun da məlum səbəbləri var. Xəyali ixracatla məşğul olan ölkələr var. Özlərinin kölgə iqtisadiyyatının olması ilə bağlı
problemlərin ortaya çıxmasından ehtiyat edən ölkələr var. Əsas odur ki, biz bunu dünyaya bəyan edə bildik. Bu ölkəmizdəki islahatların şov xarakterli olmadığı prezidentin bu sahədə prinsipal olduğu barədə mesajdır. Həmin ilin aprelində isə Səfər Mehdiyev Ümumdünya Gömrük Təşkilatı Avropa Regionu Gömrük Xidməti rəhbərlərinin konfransında iştirak edib. Konfransda çıxış edən Səfər Mehdiyev deyib ki, ixracla kiminsə idxalı arasında fərq tapsalar, Azərbaycan məmuru kimi başı ilə buna cavab deyir. Biz Sancaq Media olaraq deyəsən bəzi fərqləri tapıb göstərdik. Bundan əlavə bir neçə gün əvvəl Səfər Mehdiyev yenə çox iddialı çıxış edib bildirdi ki, Gömrük Komitəsində kimsə korrupsioner məmur göstərə bilsə, onu dərhal cəzalandırıb işdən qovaram. Odur ki, gözləyirik, cənab Səfər Mehdiyev, paqonlarınızı çıxarıb istefaya gedin. Məsələn, deyim, ay ölvü, o milyonlardan 100% Rövnəq Abdullayev də çatır. Sonra da cəmat deyir, bu Rövnəqin oğlu Rəşad 2 milyonluq saatı hansı pulla alır?